Gün çevrə üzrə bərabər sürətli hərəkətdən xətti sürət suallarının izahına baxacağıq. Elə isə başlayaq. Birinci sualdan başlayırıq. Çevrə üzrə bərabər sürətli hərəkət edən cismin sürət vektoru A nöqtəsində hansı istiqamətə yönəlir? Biz bilirik ki, çevrə üzrə hərəkətdə sürət çevrəyə çəkilən toxunan istiqamətində yönəlir və burada A nöqtəsində aşağıya doğru bir vektor istiqamətdə yönələcək. İkinci sualda çevrə üzrə bərabər sürətlə hərəkət edən cismin sürət vektoru A nöqtəsində yenə çevrəyə çəkilən toxunan istiqamətində, yəni 2 vektor istiqamətində bu şəkildə yönələcək. Maddi nöqtə 2 metr böl saniyə sürətlə, xətti sürətimiz 2 metr böl saniyə hərəkət edir. Dövr etmə periodu 6 saniyə. Pi 3'dür. Radiusunu tapın. Biz xətti sürətin periodla olan düsturunu yazacağıq. Bu V bərabərdir 2πr böl T düsturudur. Buradan çevrənin radiusunu R'i tapsaq, R bərabərdir V vurulsun T bölünsün 2π'dir. V xətti sürətimiz 2, periodumuz 6 bölünsün 2 vurulsun 3. 2 vuruş 6 edir, 6'lar ixtisar gedir, qalır 2 metr. Deməli radiusumuz olacaq 2 metr. Növbəti sual. Maddi nöqtə radiusu 1 metr olan R bərabərdir 1 metr. Çevrə üzrə 6 metr böl saniyə sürətlə V bərabərdir 6 metr böl saniyə. Onun dövr etmə periodu T bərabərdir. Tapın deyir. T bərabər suala. Pi də ki 3'dür. Xətti sürətin düsturunu yazırıq. Periodla olan. Bu V bərabərdir 2πr böl T düsturudur. Buradan periodu, yəni T'ni tapsaq, T bərabərdir 2πr bölünsün V. Bu da bərabər 2 vurulsun. Pi'nin yerində 3, R radiusun yerində 1, bölünsün V xətti sürətimizdəki 6'dır. 2 dəfə 3, 6, vur 1, 6, 6'nı 6'ya böləcəyik 1 saniyə. Cavab olacaq Y variantı. 5-ci sual. Radiusu 0,5 metr, R bərabərdir 0,5 metr. Çevrə üzrə bərabər sürətli hərəkətdə maddi nöqtənin tezliyi M bərabərdir 8 saniyə üstündə -1. Pi bərabərdir 3. Xətti sürətini tapın. V bərabər suala. Biz xətti sürətin tezliklə olan düsturunu yazacağıq. V bərabərdir 2πrn düsturudur bu. 2 vurulsun. Pi'nin yerində 3. R radiusun yerində 0,5. N 8. 2 dəfə 3, 6, 0,5'i 8'e vuracaq 4, 6 vur 4, bu da eləyəcək 24 metr bölünsün saniyə. Cavab olacaq A variantı. 6-cı sual. Radiusu 30 cm, yəni 0,3 metr. Çevrə üzrə bərabər sürətli hərəkət edən maddi nöqtənin bucaq sürəti omeqamız 4 radian böl saniyədir. 4 radian bölünsün saniyə. Onun xətti sürətini tapın. V bərabər suala. Biz bilirik ki, xətti sürətin V bərabər omega R düsturu var. Omegamız 4, R 0,3, 4'ü 0,3'e vuracaq. 1,2 metr bölünsün saniyə. 7-ci sual. Radiusu 70 cm, yəni əsas vahidə desək 0,7 metr. Çevrə üzrə bərabər sürətlə hərəkət edən maddi nöqtənin xətti sürəti, yəni V 14 metr böl saniyə. Bucaq sürətini tapın. Omega bərabər sual. Xətti sürətin V bərabərdir omega vurulsun R düsturundan. Omeganı tapsaq, omega bərabərdir V bölünsün R. Xətti sürətimiz 14, radiusumuz 0,7. 14'ü böləcəyik 0,7'yə. Omega olacaq 20 radian bölünsün saniyə. Çevrə üzrə bərabər sürətli hərəkətdə bucaq sürəti hansı ifadə ilə təyin olunur? Biz xətti sürətin V bərabərdir omega vur R düsturundan omeganı bucaq sürəti tapsaq, omega bərabərdir V bölünsün R alacağıq. Cavab olacaq Y variantı. 9. R radiusumuz var. Çevrə üzrə T periodu ilə bərabər sürətlə hərəkət edən cismin xətti sürəti hansı ifadə ilə təyin olunur? V bərabər sual. Xətti sürətin periodla olan düsturunu yazacaq. Bu V bərabərdir 2πr bölünsün T düsturudur. Cavab olacaq C variantı.
10-cu sual. Eğer radiuslu çevrə üzrə n tezliyi ilə bərabər sürətlə hərəkət edən xətti sürətin hansı ifadə ilə təyin olunur? Xətti sürətin tezliklə olan düsturunu yazırıq. Bu v bərabərdir 2πr n düsturudur. A variantı. Xətti sürətin beynəlxalq qismdə vahidi nədir? Xətti sürətdirsə vahidi nə olacaq? 1 metr bölünsün saniyə. 12. Maddi nöqtənin verilmiş radiusu o deməkdir ki, burada r konstantdır, yəni sabitdir, verilmiş müəyyən bir qiyməti var. Xətti sürətin bucaq sürətindən asılılıq qrafiki. Biz xətti sürət, bucaq sürət və radiusun olduğu bir düsturu seçəcəyik. Bu v bərabərdir omega r düsturudur və buradan görünür ki, r-in sabit qiymətində v omegadan düz mütənasib asılıdır. Yəni cavab Y variantı. 13. Maddi nöqtənin sabit bucaq sürəti ilə hərəkəti zamanı omega konstant xətti sürətin çevrənin radiusundan asılı qrafiki v bərabərdir omega r düsturuna görə v r-dən düz mütənasib asılıdır. 13-də cavab B variantı. 14. R radiusu çevrə üzrə v sürəti ilə hərəkət edən cismin n dövr etməsinə sərf olunan zaman fasiləsi hansı ifadə ilə təyin olunur? Əvvəlcə biz xətti sürətin dövrlərin sayı ilə olan düsturunu yazırıq. V bərabərdir 2πr n bölü t düsturudur. Buradan t-ni, yəni zaman tapsaq, t bərabər olar 2πr n bölü v. Düzgün cavab verilib Y variantında. 15. R radiuslu çevrə üzrə bərabər sürətli hərəkətdə t zaman müddətində n dövr edərsə, xətti sürət hansı ifadədə təyin olunur? Xətti sürətin dövrlərin sayı ilə olan düsturunu yazırıq. 2πr n bölü t. D variantı. 16. Maddi nöqtə verilmiş radiuslu çevrə üzrə hərəkət edir. Cismin sürətinin döyüşmə periodundan asılı qrafiki verilmiş radiuslu. Deməli, bizim düsturumuzda r sabitdir. Xətti sürətin perioduna olan düsturunu yazırıq. 2πr bölü t və buradan görünür ki, xətti sürət dövr etmə periodundan necə asılıdır? Period artdıqca, kəsrin məxrəci artdıqca qiymət azalır. Bir kəmiyyət artdıqca digəri azalırsa, belə asılılıq tərs mütənasib asılıqdır. Yəni, xətti sürət perioddan tərs asılıdır. Cavab olacaq Y variantı. 17. Verilmiş radiuslu, yenə də R bərabərdir, konstant, radius sabitdir. Çevrə üzrə hərəkət edir. Cismin sürətinin dövr etmə tezliyindən asılıdır. Xətti sürətinin tezliklə olan düsturunu yazırıq. V bərabər 2πr n və buradan görünür ki, xətti sürət tezlikdən düz mütənasib asılıdır. Cavab olacaq C variantı. 18. Çevrə üzrə 3 metr bölü saniyə sürətlə, deməli sürətimiz 3 metr bölü saniyə, hərəkət edən maddi nöqtənin dövr etmə tezliyi 2 saniyə üstü mənfi 1. n bərabərdir 2, saniyə üstündə mənfi 1. Çevrənin radiusunu hesablayın, pi 3-dür. R-i tapmaq lazımdır. Xətti sürətin V bərabərdir 2πr n düsturundan R-i, yəni çevrənin radiusunu tapsaq, onda V-ni bölməliyik 2π n-ə, bu da bərabər. Xətti sürətimiz V 3-dür, 3 bölünsün, 2 vurulsun, pi-nin yerində 3, n tezliyin yerində də 2. 3-lə ixtisar gedəcək. 1 bölü 4, 4-də 1, 0,25 metr və yaxud 25 santimetr. 18-də cavab olacaq B variantı. 19. Çevrə üzrə 8 metr bölü saniyə sürətlə V xətti sürətimiz 8 metr bölünsün saniyə. Maddi nöqtənin dövr etmə periodu, yəni period T 6 saniyədir. Pi-dəki 3-dür. Radiusu tapın. Xətti sürətin perioduna olan düsturunu yazırıq. Burada V bərabərdir 2πr bölü t-dir. Buradan radiusu tapsaq əgər R bərabərdir nəyə? R bərabərdir V vurulsun t bölünsün 2π'dir. Xətti sürətimiz 6. Daha doğrusu xətti sürət 8, period 6'dır. Yəni 8 vurulsun 6 bölünsün 2 vurulsun pi 3'dür. 2 dəfə 3 6'lar getdi. Onda R bərabər oldu 8 metr. 19-cu sualda cavab olacaq B variantı. 20. Disk mərkəzindən perpendikulyar istiqamətdə keçən ox ətrafında fırlanır. A nöqtəsində xətti sürətin istiqaməti. Biz bilirik ki,
Xətti sürət çevrəyə çəkilən toxunan istiqamətə yönəlir. Burada cismin fırlanma istiqaməti göstərilib. Və A nöqtəsində sürət toxunan istiqamətdə sağa doğru bu istiqamətdə yönələcək. Cavab olacaq Y variantı. 21. Burada da biz görürük ki, çevrə üzrə fırlanır. A nöqtəsində xətti sürətin istiqaməti çevrəyə çəkilən toxunan istiqamətində yenə də sağ istiqamətə yönələcək. Cavab olacaq B variantı. 22. Eyni radiuslu çevrələr üzrə bərabər sürətlə hərəkət edən iki maddi nöqtənin eyni zaman müddətində getdikləri yolların nisbəti 4-dür. Onların tezlikləri arasındakı hansı münasibət doğrudur? Biz V bərabərdir L böl T düsturundan L-i tapsaq, L bərabərdir V vur T. Xətti sürətin yerində yaza bilərik ki, 2πrn vur T. Və buradan görünür ki, gedilən yollar tezliklərlə düzmü tənasib asılıdır. Onda M1-in N2-yə nisbəti bərabərdir L1-in L2-yə nisbətinə, o da bərabər 4-dürsə, onda M1 bərabərdir 4 dənə N2, yəni cavab olacaq C variantı. 23. Burada da eyni radiuslu çevrələr üzrə radiuslar eynidir, yəni R1 bərabərdir R2. Bərabər sürətlə hərəkət edən iki maddi nöqtənin tezliklərinin nisbəti M1 bölü N2 3-dür. Nöqtələrin eyni zaman müddətində, zamanlar da eynidir, getdikləri yollar arasında hansı münasibət var? Biz bilirik ki, V bərabərdir L böl T düsturundan L bərabərdir V vur T. Xətti sürətin yerində tezliklə olan 2πrn düsturunu yazsaq vur T. Buradan görürük ki, R'lər eyni, yəni sabit, T sabit, onda L N-dən tezliklə düz asılıdır. Yəni, M1-in N2-yə nisbəti bərabərdir L1-in L2-yə nisbətinə. O da bərabərdir 3 olacaq və buradan çıxır ki, L1 nəyə bərabər olacaq? 3 dənə L2-yə. Yəni, cavab olacaq 23-də D variantı. 24. Eyni radiuslu çevrələr üzrə bərabər sürətlə hərəkət edən iki maddi nöqtənin döyürtmə periodlarının nisbəti T1-in T2-yə 2-dir. Eyni zaman müddətində getdikləri yollar arasında hansı münasibət var? Yenə də eyni tip bir sualdır. Radiuslar bərabərdir. Eyni radiuslu çevrələr üzrə eyni müddətdə gedilən yolların biz xətti sürətin L bərabərdir VT düsturundan xətti sürətin yerində periodla olan düsturunu yazacaq. Yəni 2πr böl T vur kiçik T. Buradan görünür ki, L T-dən tərs asılıdır. Yəni, T1-in T2-yə nisbəti L2-nin L1-ə nisbətinə bərabər olub 2-yə bərabərdir və buradan alınır ki, L2 bərabərdir 2 dənə L1-ə. Cavab olacaq C variantı. 25. Eyni radiuslu çevrələr üzrə bərabər sürətlə hərəkət edən iki maddi nöqtənin eyni zaman müddətində getdikləri yolların nisbəti 5-dir. Periodlar arasında hansı münasibət doğrudur? L bərabərdir V vur T düsturundan xətti sürətin yerinə periodla olan düsturu yazsaq 2πr böl T vur T'dir. Buradan görürük ki, L perioddan, yəni T'dən tərs asılıdır. Yəni L2-nin L1-ə nisbəti bərabərdir T1-in T2-yə nisbətinə. O da 5-ə bərabər olduğuna görə buradan alınır ki, T1 bərabərdir 5 dənə T2-yə. Yəni 25-də cavab A variantıdır. 26. Çevrə üzrə hərəkət edən maddi nöqtənin xətti sürətinin tezliyindən asılı qrafiki verilibdir. Çevrənin radiusu hansı ifadə təyin olunur? V bərabərdir 2πrn düsturundan R-i, yəni radiusu tapsaq, V böl 2πn-dir. Burada V bölünsün N, 1 böl 2πni belə saxlayaq. Bir də V böl N. V böl N bizə nəyi verir? V alfa bucağının qarşısındakı katet, N alfa bucağına bitişik katetdir. Yəni belə deyək də, buradan R bərabərdir 1 böl 2π qarşı katetin bitişik katete nisbətidir. Bizə bilirik ki, bucağın tangensini verəcək. Onda olacaq tangens alfa bölünsün 2π. Düzgün cavab A variantında göstərilib. 27. Yük avtomobili 40 cm diametrli. Əgər diametr 0,4 metrdirsə,
Onda radiusumuz olacaq 0,2 metr. 1 dəqiqə ərzində zaman 1 dəqiqədir. Bunu əsas vahidlə desə 60 saniyə. 250 dövr etmişdir. N dövrlərin sayı olacaq 250. Pi də bizə verilibdir 3. Xətti sürətini istəyir. Xətti sürətini dövrlərin sayı ilə olan düsturunu yazırıq. Bu V bərabərdir 2 pi r n böl t düsturudur. Bu da bərabərdir 2 vurulsun pi'nin yerində 3. R radius 0,2 metr. N dövrlərin sayı 250. T zaman 60 saniyə. 2 dəfə 3 6, 60 nöqsər getdi, burada qaldı 10. 10 ilə 250 getdi, burada qaldı 25. 25'i vururuq 0,2'yə, xətti sürətimiz olur. Deməli 5 metr bölünsün saniyə. Bunu kilometr böl saatla ifadə eləməliyik, çünki cavablar kilometr böl saatladır. Vuracaq 5'də 18'ə, olacaq 18 kilometr bölünsün saat. Biz kilometr böl saatı metr böl saniyəyə çevirəndə 18'də 5'ə vururuq. Metr böl saniyəni kilometr böl saata çevirəndə isə 5'də 18'ə vururuq. 28. Çeviri üzrə bərabər sürətli hərəkətdə xətti sürət V bərabərdir 12 metr böl saniyədir. Maddi nöqtə 4 dəqiqədə, zaman 4 dəqiqədir. Saniyəyə çevirsək vuracaq 60'a 240 saniyə. 4800 dənə dövr edib, dövrlərin sayı 4800, pi 3'dür. Çevrənin radiusunu tapın. R bərabər sualı. Xətti sürətin V bərabərdir dövrlərin sayı olan düsturundan 2 pi r n böl t düsturundan R-i, yəni çevrənin radiusunu tapsaq, R bərabərdir V vurulsun t bölünsün 2 pi n düsturunu yazacaq. Buradan xətti sürət 12'dir. Zaman 240 saniyədir. Bölünsün 2 vurulsun, 3 vurulsun, n dövrlərin sayı 4800. Burada 2 dəfə 3 6, 12 nöqsər gedir, burada qalır 2. 2'ni vururuq 240'a 480. 480'i də bölürük 4800'ə. Onda buradan radius alınır 0,1 metr, yəni A variantı. 29. Çevrə üzrə bərabər sürətli hərəkətdə çevrənin radiusu. Bizdə xətti sürət verilib, bucaq sürəti verilib. V bərabər omega r düsturundan R-i radiusu tapsaq, V-ni bölməliyik omegaya. V alfa bucağının qarşısındakı katetdir. Bura V-dir. Omega isə bitişik katetdir. Qarşı katetin bitişik katetə nisbəti bizə nəyi verir? Çevrənin, deməli, qarşı katetin bitişik katetə nisbəti bucağın tangensini verəcək, olacaq tangens alfa. 30. Çevrə üzrə bərabər sürətli hərəkət edən deməli xətti sürətinin radiusuna asılı qrafiki verilibdir. V-nin yerdən. Bucaq sürəti hansı ifadələrlə təyin olunur? V bərabərdir omega vurulsun R-dir. Buradan bucaq sürətini, yəni omeganı tapsaq, V-ni bölməliyik R-ə. V hansı katetdir? Alfa bucağının qarşısındakı katetdir. R bitişik katetdir. Yenə də qarşı katetin bitişik katetə nisbətidir. Deməli buradan omega, yəni bucaq sürəti nəyə bərabərdir? Bucağın tangensinə. Tangens alfa. 30'da D variantı. 31. Fırlanan təkərin kənar nöqtəsinin xətti sürətinin dövrətmə tezliyinə asılı qrafiki təkərin radiusunu tapın. İstənilən nöqtəni götürə bilərik. Düsturumuz belədir. V bərabərdir 2 pi r n. Buradan radiusu R-i tapsaq, V-ni bölməliyik 2 pi n-ə. Misal üçün bu nöqtəni götürək. Bu nöqtəyə uyğun xətti sürət 2,4, tezlik 1'dir. Xətti sürətini yazıram 2,4. Məxrəcdə 2 vur, pi-nin yerində pi verilib 3'dür. N-dəki 1'dir. 2,4'ü böləcəyik 2 dəfə 3 6'ya. Onda buradan R bərabər olar 0,4 metr. Düzgün cavab A variantı. 32. Verilmiş radiuslu çevrə üzrə hərəkət edən cismin periodunun onun xətti sürətinə asılı qrafikinə görə radiusu tapın.
Xətti sürətin periodla olan düsturunu yazırıq. V bərabərdir 2πr böl t. Buradan radiusu tapsaq, r nəyə bərabər olacaq? V vur t bölünsün 2pi. İndi r bərabərdir. Və istənilən bir nöqtəni götürək. Məsələn, bu nöqtə. Bu nöqtəyə uyğun xətti sürətimiz 6-dır. 6 vurulsun. Periodumuz 0.2-dir. 6 vurulsun 0.2 bölünsün. 2 vurulsun. Pinin yerində də 3 yazacağıq. 2 dəfə 3 6. 6'lar ixtisar getdi. Onda r bərabər olacaq 0.2 metr. 32-də cavab olacaq Y variantı. 33. İfadələrdən hansı maddi nöqtənin çevrə üzrə bərabər sürətli hərəkəti üçün doğrudur? Çevrə üzrə hərəkətdə sürətin və təcilin istiqaməti dəyişdiyinə görə modulda sabitdir. Yəni qiyməti sabit, amma istiqaməti dəyişir. Ona görə V modulca konstant yazacağıq. Olacaq A variantı. 34. Sürüşməsiz deyirlənən diskin mərkəzinin O nöqtəsinin yerə nəzərən sürəti, görürük ki, yerə nəzərən sürəti 2 metr bölü saniyədir. M nöqtəsinin yerə nəzərən sürətinin modulunu hesablayın. Yerə nəzərən. Deməli, disk üzərində biz bilirik ki, bucaq sürəti sabitdir. Omega konstantı istənilən nöqtə üçün bu belədir. Xətti sürət isə V bərabər omega r düsturundan radiusdan düz asılıdır. O nöqtəsinin yerə nəzərən radiusu r olsa, onda M nöqtəsinin yerə nəzərən, bunu necə tapacağıq? Bura r-dir, buna bir x deyək. Burada r-dir, bir düzbucaqlı üçbucaq yarandı. Düzbucaqlı üçbucaqda bu məsafəni, yəni yerə nəzərən M nöqtəsinin məsafəsi tapanda Pifaqor terminə görə kök altında r-in kvadratı plus r-in kvadratı kök altında 2r kvadrat kökdə 2r olacaq. Deməli, bunun məsafəsi olduğu M nöqtəsinin kökdə 2r. Və biz görürük ki, xətti sürət radiusdan düz asılıdır. Yazıram ki, V onun, O nöqtəsinin xətti sürətinin və M nöqtəsi xətti sürətinə nisbəti R O nöqtəsinin radiusunun R M nöqtəsinin yerdən olan radiusuna nisbətinə bərabər. O nöqtəsinin sürəti 2-dir. 2-nin V M-ə nisbəti bərabər. O nöqtəsinin yerdən məsafəsi R radiusu qədərdir. R M nöqtəsinin isə kökdə 2 R qədərdir. R-lər ixtisar gedəcək. Onda M nöqtəsinin sürəti olacaq 2 vur kökdə 2. Yəni B variantı. 35. Saniyə əqrəbi dəqiqə əqrəbindən 1,5 dəfə uzundur. Saniyə əqrəbi dəqiqədən 1,5 uzundur. R saniyə 1,5 R-dirsə, dəqiqə əqrəbi sadəcə R-dir. Saniyə ondan 1,5 dəfə uzun olur. Uc nöqtələrinin xətti sürətlərini nisbət tapmaq üçün biz periodunu bilməliyik. Çünki V bərabərdir 2πr böl t-dən biz görürük ki, xətti sürət radiusdan düz asılıdır, amma perioddan tərs asılıdır. Saniyə və dəqiqə əqrəblərin periodları da fərqlidir. T saniyə əqrəbinin döyətmə periodu 1 dəqiqə. T dəqiqə əqrəbinin döyətmə periodu 1 saat, amma eyni vahidlə ifadə eləməliyik deyə bu da 60 dəqiqədir. İndi yazacağıq. V saniyə əqrəbinin xətti sürətinin V dəqiqə əqrəbinin xətti sürətinin nisbəti bərabər. Radiusdan düz asıldıq. R saniyənin R dəqiqəyə vurulsun. Perioddan tərs asılı olduğuna görə T dəqiqənin T saniyə. Bu da bərabər. R saniyənin yerində yazacağıq ki, 1,5 R. 1,5 R. E dəqiqənin yerində R vurulsun. T dəqiqənin yerində 60. T saniyənin yerində də 1. R-lər ixtisar gedəcək. 1,5-i vuracağıq 60-a. Onda V saniyənin V dəqiqəyə nisbəti 1,5-i 60-a vuranda da alınır 90. Deməli, cavab olacaq D variantı. 36. Təyyarənin hava vinti 0,1 saniyə ərzində 1 tam dövr edir. Deməli, bunun döyülmə periodu deməkdir. Böyük T ilə işarə eləsək 0,1 saniyə. Təyyarə 360 km məsafə metr böl saniyə sürətlə, saat sürətlə 800 km məsafədə hərəkət edən zaman neçə dövr edər? Əvvəlcə bu sürəti metr böl saniyə ilə ifadə eləyək. 360 km böl saatı
Metr böl saniyəyə çevirmək üçün vuracağıq 18-də 5-ə. Burada ixtisar gedəcək 20-ni vuracaq 5-ə. 100 metr böl saniyə. 100 metr böl saniyə bunun sürətidir. Məsafə 800 kilometrdir. Onu biz metrlə ifadə eləsək, 800 vur 10 üstü 3 metr və yaxud 8 vur 10 üstü 5 metr deməkdir. İndi bunun hansı müddətə getdiyini tapaq da. Müddət tapmaq üçün biz məsafəni bölməliyik sürətə. Yəni 8 vur 10 üstü 5-i böləcəyik. Sürətimiz 10 üstü 2, yəni 100-dür. Qalacaq 8 vur 10 üstü 3. Zamanı tapdıq. İndi neçə dövr etdiyini tapmaq lazımdır. Periodun böyük T bərabərdir. Kiçik T böl N düsturundan N-i dövrlərin sayını tapsaq, kiçik T-ni, yəni zamanı bölməliyik perioda. Zaman 8 vur 10 üstü 3. Period isə 0-dan %1 saniyə idi. Bu 10 üstü mənfi 2 deməkdir. Kəsin sürətinə qalxacaq, müsbət 2 olacaq. 8 vur 10 üstü 3 vur 10 üstü 2. Onda N dövrlərin sayı olacaq. 8 vur 10 üstü 5. 36'da cavab olacaq D variantı. 37. Təyyarənin 360 km böl saat sürətlə 12.000 km məsafə hərəkət zamanı hava vinti 2 vur 10 üstü 5 dövr edir. Fırlama periodu tapın. Əvvəlcə sürəti yenə də çevirsək, yenə də alacaq 100 metr böl saniyədir. 18'də 5'ə vuranda. Məsafəmiz 12.000 kilometr. Yəni 12.000 vur 10 üstü 3 metr və yaxud 12 vur 10 üstü 6 metr məsafədir. İndi müddəti tapanda biz məsafəni böləcəyik sürətə. 12 vur 10 üstü 6-nı 12 vur 10 üstü 6-nı böləcəyik 100-ə. Onda müddət olacaq 12 vur 10 üstü 4 saniyə. Müddəti tapdıq. Hava vinti neçə dövr edib? N. 2 vur 10 üstü 5-dən dövr edib. Periodunu tapın deyir. Period T bərabərdir. Kiçik T böl N düsturu ilə təyin olunur. Zaman 12 vur 10 üstü 4'ü böləcək dövrlərin sayına. Yəni 2 vur 10 üstü 5'ə. Burada ixtisar gedəcək. Bir dənə 10 qalacaq. 12'ni böləcəyik 2 vur 10 20'yə. Alınacaq 0,6 saniyə. Cavab olacaq 37'də Y variantı. 38. Çevrə üzrə bərabər sürətli hərəkət edən cismin cızdığı çevrənin radiusu və periodu məlum olarsa, hansı fiziki kəmiyyətin qiymətini hesablamaq olar? Bucaq sürəti omega bərabər 2pi böl T'dir. Bəli, burada periodu bilsək, biz bucaq sürətini təyin edə bilərik. Mərkəzə qaçma qüvvəsi. Qüvvəni tapmaq üçün biz kütləni bilməliyik. Amma burada kütlə yoxdur axı. Ona görə də 2-ni təyin edə bilmərik. Xətti sürət V bərabərdir 2pi R böl T'dir. 2pi sabit ədəddir. R radius da bizə verilib. Period da verilsə, bəli, xətti sürətdə tapa bilərik. Deməli, burada hansı fiziki kəmiyyətin qiymətini hesablamaq olar deyirsə, deməli, bucaq sürətinin və xətti sürətinin 1 və 3 hesablana bilər. 39. Radiusu 20 cm, yəni əsas faidindən desək 0,2 metr olan disk bərabər sürətlə fırlanaraq 0,4 saniyədə bir dənə dövr edir. Bu onun bir tam dövrə sərf olan zaman elə period deməkdir. Yəni 0,4 bunun periodudur. Ən kənar nöqtənin sürətini tapın. Pi də 3'dür. Biz xətti sürətin periodla olan düsturundan tapacağıq. 2pi r böl T. Və salam. Qiymətləri qoyaq yerinə. 2 vur P'nin yerində 3. Radius 0,2. Period 0,4. 0,2 ilə 0,4 getdi. Burada qaldı 2. 2'ləri də ixtisar getdi. Onda sürətimiz alındı 3 metr bölünsün saniyə. 40-cı sualda kənar nöqtənin sürəti 4,8 metr böl saniyə olan disk bərabər sürətlə fırlanaraq 1 dəqiqədə 240 dövr edir. Diskin radiusunu hesablayın. Xətti sürətin dövrlərin sayını olan düsturunu yazsaq 2pi r n böl T. Buradan radiusu tapsaq R nəyə bərabər? R bərabərdir. V vurulsun T bölünsün 2pi n. İndi hesablayaq. R bərabər. V xətti sürət nə qədərdir? 4,8 vurulsun. T zaman 1 dəqiqə neçə saniyədə? 60 vur 60 bölünsün. 2 vur P'nin yerində 3. N dövrlərin sayı da 240'dır. 2 dəfə 3 6 ilə 60 xüsər gedir. Burada qalır 10. 10'u vuracaq 4,8'ə 48 bölünsün 240.
Bu da eləcək 0,2 metr. Cavabı santimetrlə ifadə edin deyirsə, bu 20 santimetr deməkdir. Deməli, cavab olacaq 20 santimetr. 41. Radiusu 40 santimetr olan diskin fırlanma oxundan ən kənar nöqtədə sürəti 60 metr bölü saniyədir. 10 saniyədə neçə dövr edər? Bu dəfə dövrlərin sayını soruşur. Xətti sürətin dövrlər sayı olan düsturundan V bərabər 2πrn bölü t-dir. Buradan dövrlərin sayı n-i tapsaq, v-ni vuracaq t-yə, böləcək 2πr-ə. Bu da bərabər. Xətti sürətimiz v 60, zaman 10 saniyə vur 10, böl 2 vur pi-nin yerində 3, radius 40 cm, yəni 0,4 metr. 2 dəfə 3, 6 ilə 60 xüsar gedir. Burada qalır 10. Onu vuracaq 10-a 100. 100-ü də böləcək 0,4-ə. Rahat bölək deyə mini böləcək 4-ə. Eləcək 250 dövr. Deməli, neçə dövr edəcək? 250 dövr edəcək. 42. Disk 0,2 saniyə müddətində 2 dənə dövr edir. Zaman 0,4 saniyə, dövrlərin sayı 2-dir. Fırlanma oxundan kənar nöqtənin sürəti V, xətti sürətimiz 12 metr bölü saniyədir. Radiusu tapın deyir. Xətti sürətin V bərabər 2πrn bölü t düsturundan R-i, yəni radiusu tapsaq, R bərabərdir V vur t bölünsün 2πn-dir. Bərabər. Xətti sürətimiz 12 vurulsun. Zaman 0,4 saniyə bölünsün 2 vur pi-nin yerində 3. N dövrlərin sayı da 2-dir. 2 dəfə 3, 6, 6-nı 2-yə vuracaq 12. 12 nə xəsər gedəcək? Radius olacaq elə 0,4 metr. 43. Maddə nöqtənin 10 cm olan çevrə üzrə hərəkət zamanı getdiyi yolun zamanı asılıq tənliyi S bərabərdir 12t. Bu S bərabərdir VT-dir. Yəni burada bizə bir ipucu verilib ki, xətti sürət 12 metr bölü saniyədir. Döyətmə tezliyi necə tapacaq? V bərabərdir 2πrn düsturundan n-i tezliyi tapsa, V-ni böləcək 2πr-ə. Xətti sürətimiz 12 bölünsün 2 vur pi-nin yerində 3, r-in yerində də 0,1. 2 dəfə 3, 6 ilə 12 xəsər getdi. Burada qaldı 2. 2-ni böləcək 0,1-ə, alınacaq 20 saniyə üstündə mənfi 1. Cavab olacaq 20. 44. Radiusu 20 cm, yəni 0,2 metr, R bərabər 0,2 metr. Zamandan asılıq tənliyi S bərabərdir 1,5t, yəni burada S bərabərdir VT-yə görə. Xətti sürətimiz V 1,5 metr bölü saniyədir. Dövr etmə periodu tapın deyir. Xətti sürətin V bərabərdir 2πr bölü t düsturundan periodu tapsaq, period bərabərdir 2πr bölü V. Bu da bərabər 2 vur pi-nin yerində 3, R 0,2-dir, bölünsün V, xətti sürətimiz də 1,5. İxtisar gedəcək, burada qalacaq 2, onda period tapanda 2-ni 2-yə vuracaq 4, 4-ü də vuracaq 0,2-yə, alınacaq 0,8 saniyə. 45. Verilmiş radiusu çevrə üzrə hərəkət edən cismin periodunu 4 dəfə artırdıqda xətti sürət 30 metr bölü saniyə azalmışdır. Fərz edək ki, əvvəl periodumuz t idi, sonra onu 4 dəfə artırdıq, oldu 4t. Bu zaman xətti sürətimiz 30 metr bölü saniyə azaldı. Əvvəl v olsun, sonra v çıxılsın 30. Və xətti sürətin düsturunu yazırıq. V bərabərdir 2πr bölü t düsturundan görürük ki, xətti sürət perioddan tərs asılıdır. Bu nə deməkdir? Yəni T1-in T2-yə nisbəti V2-nin V1-ə nisbətinə bərabər. T1-in yerində T, T2-nin yerində 4T yazacağıq. V2 V çıx 30 deməkdir. V1 isə V-dir. T'lər ixtisar getdi. Çarpaz vurulsa 4-ü V çıx 30-a vuracağım. Olacaq 4V çıx 120 bərabərdir V-yə. 3V bərabərdir 120. Buradan V bərabərdir 40. Deməli, sürətin başlanğıc qiyməti 40 metr bölü saniyə olmuşdur. 46.
Verilmiş radiuslu çevrə üzrə bərabər sürətli hərəkət edən cismin döyülmə periodu 3 dəfə artırdıqda, əvvəl periodumuz t idi, sonra biz onu 3 dəfə artırdıq, oldu 3t. Xətti sürəti 10 azalmışdır. Əvvəl xətti sürətimiz v idi, sonra 10 metr bölü saniyə sürətini azalmışdır və ikinci halda v çıxılsın 10 olmuşdur. Və biz bilirik ki, xətti sürət perioddan tərs asılıdır. Onda yazacağıq ki, T1-in T2-yə nisbəti bərabərdir V2-nin V1-ə nisbətinə. T1-in yerində yazacağıq T, T2-nin yerində 3T, V2-nin yerində V çıxılsın 10, V1-in yerində isə V. T-lər xısar gedəcək. Yazacağıq 3 vur V çıxılsın 10 bərabərdir V. Onda 3V çıxılsın 30 bərabərdir V. 2V bərabər 30, V bərabərdir 15 metr bölünsün saniyə. Cavab olacaq 46-da 15. 47. Radiusu 6 metr olan çevrə üzrə bərabər sürətli hərəkət edən cismin A nöqtəsindən B nöqtəsinə 2 saniyə müddətində gəlibdir. Xətti sürətini tapın. A-dan B-yə bu cisim 60 dərəcəlik qövs çizib da. Biz onun döyülmə periodunu tapmalıyıq ki, xətti sürətini tapa bilək. Əgər bu 60 dərəcəli bucağı, yəni 60 dərəcəlik qövsü 2 saniyə cızırsa, bir tam dövrü, yəni 360 dərəcəni nə qədər vaxt eləyəcək? T müddətinə, bir perioda sərf olunan müddətinə. Buradan periodu tapsaq, 360-ı vuracağım 2-yə, böləcəyim 60-a, xısar getsə burada qalacaq 6, onda periodumuz olacaq 12 saniyə. Period tapdıq. Onda xətti sürəti tapaq. V bərabərdir. Periodla olan düsturdan 2πr böl t. Bu da bərabər. 2 vur. P-nin yerində 3. R radiusumuz 6 metrdir. Böl periodu 12. 2 dəfə 6, 12. 12'lər 7. Onda xətti sürətimiz qalır 3 metr bölünsün saniyə. 47-də cavab olacaq 3. Bugünkü dərsimiz bu qədər. Növbəti dərslərdə görüşərik.